Mikrorayon tərəflərdədir. Bax, tanıyırsınız buralar haradır? Buralar. Biraz dala get. Üçün qurğuna oxşuyur bura. Ey can, axşamın xeyir. Necəsiniz Əsmər xanım? Yaxşı olar, siz necəsiniz? Hamını salamlayıram, qonaqları da salamlayıram, tamaşaçıları da salamlayıram. Aha. Məncə gəl açıqlama verməyək. Qonaqlardan görək kimə tanış gəlir bura. Səhmət olmasa göstər. Tam göstərə bilmirik, hər yer reklamdır. Tanış gəlmir bu bina sizə. Aa, bizim evin yandı ki bura. Hə. Siz oradan gəlib çıxdınız. Ülvi. Deməli, daha reklam getdi. Bir dəqiqə. O bankanın şəklini bir gətirin ekrana, bankanın. Nə, balta? Banka nədir ay qız? Bankanın şəklini gətirin ekrana, əziz rejissorlar, hörmətli rejissorlar. Bax, bundan evdə var sizdə. Var, əlbəttə ki. Mamamın ən sevimli əşyasıdır o. Evdə kimsə varsa deyin, onu götürsün. Aa, sizdə var onda. Götürsün, düşsün aşağı, göstərsin Əsmər xanıma, əlindəki hədiyələri verib ona qayıtsın, gəlsin. Yaxşı, buradan deyirəm, mama. Qonşulardan kimsə varsa onu da gətirə bilər. Yox, qızıma deyərəm, gətirər. Aha, denə, buradan deyirəm, mama, zəhmət olmasa o bankaları Füzulidən gətirmiş. Yox, bankaları zəhmət olmasa xanıma yetişdir. Aha, so, təşəkkür, bitti, təşəkkür edirik. Əsmər xanım, gözlüyün orada, xoş gəlmişsiniz. Hə, Əsmər xanım, bura haradır? Nazirə xanım, mən qoymaram ki, mən olduğum yerdə siz pul verəsiniz. Can, gördük. Bir dəqiqə. Hə, buyurun. Buyurun. Eşidirik sizi. Elcan. Eşidirik, Elcan eşidirik, Elcan ölsün. Eşidir də, deyin də, görək. Gələk, özümüz gələk. Allah eləməsin. Ay qız, ömürdən gedin. Gəlin, gələn yoxdur, dedik özümüz çıxaq evlərinə. Uşaqlar, bankanı qoyublar qapının ağzına, hədiyəni qoy çıxıb. Ayaqqabı burada qoymuşsunuz deyəsən. Yox, ayaqqabıları qoyublar bura. Ülviyə xanımın ayaqqabılarını çıxardıb qoyublar çölə qapının ağzına. Çox sağ olun, qızım, xoş gəlmişsiniz. Necəsiniz? Sağ olun, siz necəsiniz? Xanım banka əlində bizi gözləyirmiş. Necəsiniz? Bu da Ülviyə xanımın qızı. Ay Allah, düşdü kadro, o kim idi? Evi gəz görək, ev nətər de, heç görməmişəm bunu evi. Sağ olun. Yox, çox içəri girmək. Deyirəm, özünü yaxşı aparsın. Ondan sonra qəşəng yoxsun, mən onların oxumağına baxanda fəxr eləyirəm, ürəyim açılır. Deyirsiniz? O yaxşıdır, hər barədə yaxşıdır, yəni deyirəm səliqəli olsun hər barədə. Sağ olun, Allah sizə də can sağlığı versin. Çox sağ olun, adı nədə anamın? Hədiyəni verim, ey can, baxdınız ki, Dilarə xanım. Dilarə xanım, sizi buradan salamlayırıq, öpürük, bağrımıza basırıq, təbrik edirik, çox sağ olun. Çox istəyirəm, ey can, çox istəyirəm. Ay Allah, bu uşaq imkan verim. İşinə də daima baxıram. Çox sağ olun. Var olasınız. Təşəkkür edirəm Əsmər, hədiyəni təqdim edin. Çox sağ olun, minnətdarım. Öpürəm proqramımızı, canlı izləyən bütün anaların əllərindən. Var olasınız, minnətdarım. Görürsünüz, mama da deyir ki, özünü yaxşı apar. Mən yaxşı aparam. Hara yaxşı aparsam, bayaq manaf əllim oxuyur, Nazilə xanım şey edir, gəldim durdun ki, mikrofonu ver mənə. Və ona hirslənib mama, məni yıxdı ki... Mən uşaqlıqdan manaf əllimin yanında oxumuşam. Uşaq vaxtıydı da, indi böyümüsən, olmaz. Yaxındı, ərk edir, o mənim tələbəm olub. Kiçiliyindən yanında o. Böyüzdə bir təkdə öyle, üç nəfərlə, qardaşı da, bacısı da oxuyandı. Durdan. Ona qaldım mətəl, nə əcəl sənə qardaş bacı var, anan səninlə yaşayır? Anam... Ana da indi kimdə imkan var onunla yaşamalıdır, yəni bu hələ növşü var. Ana neynir leşlərin yanına nə gəlsin? Nazirə xanım. Manaf dedi, mən demədim. Ara, ara gətsin. Yox, ana neynir, o pul olmuyor, pul mundadır, çörək mundadır, hə. Elə yerində cavab verdi ki, niyə o birlər də yaxşıdır, mən bildiyimə gəl, bir bacısı da var oxuyan. Ona da mənə əziz deyil, doğma da, amma da indi o özün gücün dolandırır, amma bu... Görmüşsən, Soçi'dən danışsan deyir, orada olmuşam, Surgut'dan danışsan deyir. Özün göndərmişsən, özün. Mən nə deyirəm, deyirəm, yani... Sən də yarcımısan da. Varovski da yaşayır, hələ mən ona gibi çıxamam ki. Hə, valla. Heç mən bilməm ora haradır, heç metro varmı orada? Nə bilim? Özü hansı binada yaşayır, indi gedib biniyə baxarsınız, görərsiniz harada yaşayır. Yaşayabilirsiniz.